Davet edirik. Stilist Elvin'i burada davet edirik. Alkışlarla tabii ki. Hazırda siz bu insan hakkında məlumat verməlisiniz. Bu insan hansı etaplardan keçib və ümumiyyətlə bu insanı digərlərindən fərqləndirən hansı cəhət var? Birinci kimdən başlayaq? Nina xanım. Может, от вас начнем? Можете подойти? Я хорошо беляюсь. Эльвин. Микрофон поближе, пожалуйста. Громче, пожалуйста. Молодой человек, 20 лет. Он обладает экстрасенсорными способностями. Экстрасенсорик пожарга маликти. С детства. Ушаглыктан. Hələ açılışmıyor. Uşaq vaxtı hansısa səslər eşidirdi. После 24 лет его будут вести. Сейчас у него не так развито. После 24 лет будет. 24 yaşından sonra dəyişikliklər baş verəcək. İstedadlı uşaqdır. Vurğulur ki, hər şey yaxşı olacaq. Amma o ekstrasens deyil. Təşəkkür edirik. Əyləşə bilərsiniz. Alqışlar səsləndirin ki, Nina xanım çox həyəcanlanır. Nadim. Mikrofon üstündə dava gedir burada hazırda. Günay xanım, nə deyə bilərsiniz? Elvin. Bu insanda ulduz. Elde ulduz. Vergili insan olup. Olup. Olacağı olup. 10 il. Haradasa 10 il bundan evvel. Ancaq çox əldədir səndə, əldədir sizdə qabiliyyət, əldə. Hansı əlində? Ulduz deyəm, hal-hazırda tutduğum. Tutduğunuz əldə? Bəli, ancaq sizə böyük zərbə deyib, yəni ki, öz qohumlar tərəfindən... Çox efirdə deyilmək olmaq, mundarlayıblar sizə. Mundarlayıblar sizə öz qohum tərəfindən. Amma yaxın insana çox yaxın olsa, siz çox köməklə eləmişsiniz, hədsiz. Onun sizə zərbə veriblər ki, Allah insanın sevdiyini, sevdiyi şəxsə əzab verir. Sizə mundarlayıblar, bu vergi gedib sizə. Mən elə başa düşürəm. Sizə vergi olub və mundarlanmaqdan gedib. Amma əl özdə də ulduz, ulduz. Bax, elə bilirsiniz.
Aydındır, teşekkür ediyoruz. Eyleşebilirsiniz. Nadim. Sen nece düşünürsen, bu insan ekstra sensitif. Mikrofona danışın, zahmet olmasın. Bayağı Nesimen oturdu o yerde, iyi yazmışım. Görebilirsiniz de burada. Hiç adı da bilmiyordum. Bu yakın, bu hakkında bana bir şeyler, fikirler gelirdi. Bu lallara bakanda. Şimdi neyse, bu Elvin kardeş buraya gelende, ben hissedim ki bu bazı hastalıklara okşayan şeyler Elvin kardeşlendi. Ve Elvin kardeşte hastalık demezdim ben konkretna. O hasta kimi görmüştüm be. Bu hakikaten de vergi kimi, yani vergi diyelim buna, olup ancak hayli bir müddet evvel Günay Hanım'ın vurguladığı kimi bana da gelir bu tesir. Bunu kohum tarafından yemeğiyle alakadar nasıl hissederim verip ve bunu biz Müslüman Müslümanlara adet olmayan her hansı bu şeyi istediler mi neyse. Böyle bir şeyle bunu görürüm ki bunun vergisini yolundan uzaklaştırıblar. Yani böyle bir şey. No, arada bakmayarak yine de bunu bu tesirler arada gelir. Bu görebilir. Öyle değilse sizin değil. Yani bana öyle gelir. Yani bir şeyler buna tez tez yuhularda, sesler birazdan gibi, her şey hakkında danışacak, özü yani danışacak. Ben yani birazdan derim kardeşim. Aydındır. Ben demek istedim ki ben böyle hissederim. Ve salon ait bir şeyler de çok görürüm, bilmiyorum niye göre. Biz de elbette ki ailenin göz bebeği kimi tek uşağıdı mı yoksa tek oğuldu mu bilmiyorum. Tek oğuldu mu tek uşağıdı mı, böyle bir şeyler gelir bu insandan. Hayırlık yani dobro olduğuna göre hayırlık hemşe veren bunun yaşı oluyor, yaşta değil ki yani ki bunun o kadar büyük hayırlıklar versin. Elinden gelen hayırlıktan yanan uşağda değil, bu da var. Yani ben bu kadar hissedebilirim ki onda sadece evet. Olarak üzül isterim. Onu mundurlanan adamın öz başına udar geldiğini görürüm. Yani onu hayatta sağ gibi görmüyorum ya da uzanmış bir vaziyette mi? Yani bunu okşayan bir şey görürüm ki o çok büyük bir udar alıp hayatta özür. Yani bu kadar diyelim. Aydındır. Teşekkür ederiz. Ekstra Hiss'in 4. mevsiminin final heyecanı yaşanır sevgili dostlar, hanımlar ve cenablar. Biraz önce Nina Hanım, Günay Hanım ve Nadim Elvin hakkında müeyyen məlumatlar verdiler. Ama bu məlumatların ne derecede doğru olduğunu gel özünden eşitle Elvin'in. Elvin, ümumiyyətlə. İlk önce herkesi salamlayıram. Yani bir-bir sadalamaq istəmirəm efir vaxtı məhdud olduğu için. Her bir 3 ekstrasens doğru buyurdu bazı şeyleri. Eləsi oldu, birini dedi, birini demedi. Bəli, belə bir hadisə olub. Yəni, mən uşaq ikən heç kəsin gözünə görməyən bazı şeyleri görürdüm. Onlarla danışırdım, qorxmurdum, oynayırdım. Yəni, çoxlarına göstərmək istəyəndə de yəni, onlar görmürdü onları. Ancaq mən görürdüm onları. Nə görürdün? Yəni, onları mən istəməzdim efirdə. Təbii ki, ekstrasenslər başa düşər olar nədir, yəni efir üçün deyil də elə söhbətdir. Amma ki, hansı ki, dedilər ki, o kimsə kimi murdarlayıb, onun nəsə bəla tapıb zat, mən həmin adamın da adını çəkmək istəyirəm. Doğrudan ana tərəfdən mənə qohum olan bir şəxsdir, bir xanımdır. Haradasa 90 neçənci illəri idi, dəqiq yadıma gəlmir, mən o vaxt uşaq olmuşam. Ət qıtlığı olan zamanlar, deməli, bir şəxs donuzçuluq fermasında işləyirdi. Yəni, həmin şəxs bizə birinci dəfə donuz əti gətirəndə, bizdə hamamda duvarda dırnaqlı qanlı əl izi çıxdı. İkinci dəfə gətirdi, amma mən yemirdim, onu mənə güclə yedizdirdilər, yemirdim o əti mən. İkinci dəfə həmin duvarla eyni paraleldə, eyni dırnaqdan yenə çıxdı. 5 parmaq, tüklü dırnaqlı əl izi. Yəni ondan sonra, yəni mən uşaqlıqda nə deyirdim olurdu. Yarım saat keçirdi olurdu, 20 dəqiqə keçirdi olurdu. Hər şeyi dəqiq-bə-dəqiq deyirdim.
Ondan sonra qorxmağa başladı valideynlərim. Yəni köçüb gediblər nənəm gülə, məni də aparıblar. O vaxt bir rus xanım olub, ona müraciət ediblər ki, belə-belə şey var. O da deyib, onların evində şeytan var, amma o uşağı qoruyur. O uşağı incitməyin, murdarlamayın, əks halda bəla gələrsə. Hətta üçüncü dəfədə donuz əti gəlsə və yaxud haram bir şey, həmin şəxsin başına bəla gələcək. Və bir müddət keçdi, həmin şəxs yenə də yəni bu söhbət soydu üzrə ki, oyan buyan yalan şeydir, yoxdur. Üçüncü dəfə gətirəndə həmin xanımın elə həmin gün qızı düşdü balkondan, öldü. Nazim buyurduğu kimi uzanmış vəziyyətdə. Mənə elə gəlir ki, yəni hətta ən çox mənim enerjim Nina xanımdan düzgün gəldi. Nina xanımdan Nazim daha düzgün buyurdular. Yəni ki, həqiqətən özüm şoka düşdüm. Təşəkkür edirəm, uğurlar arzulayıram hər üçün zaman. Aydındır. Təşəkkür edirik Elvin gəldiyinə görə. Amma hazırda Elvin ekstrasens deyil və bunu xüsusi vurğulayım, stilist kimi çalışır və nəticələri təqdim eləməzdən öncə